Siz deyirsiniz ki, Prezident Əliyevə Azərbaycan hökuməti ilə heç bir şəkildə danışıqlara və dialoga hazır deyilsiniz. Arsaq müstəqilliyinin ilk günündən demişik və deyirik ki, bu ayrıca ərazi olacaq, ayrıca dövlət olacaq, ayrıca qanun qaydaları olacaq. Çünki biz 4 prezidentin seçildiyi demokratik ölkəyik. Biz özümüzü Azərbaycanın bir hissəsi kimi görə bilmirik.